İranla sərhəddə Biləsuvar gömrük sərhəd buraxılış məntəqəsində mobil səyyar hospital yaradılıb. Səyyar hospital həkim briqadası ilə sərhəddə hazır vəziyyətdə dayanıb. Bununla da vəziyyəti pisləşən şəxslərə vaxt itirmədən yardım ediləcək. İranda müşahidə olunan koronavirus epidemiyasına qarşı gömrük sərhəd buraxılış məntəqələrində daha bir qabaqlayıcı tədbir görülüb. Səyyar hospital xidmətə başlayıb ki, bu, xəstəliyə yoluxmalarına şübhə yaranan şəxslərin vaxtında aşkarlanması və tibbi təxliyəsi üzrə Dövlət Gömrük Komitəsi tərəfindən müvafiq işlər, o cümlədən lazımi sanitar profilaktik və dezinfeksiya tədbirləri həyata keçirsə. Astara və Biləsuvar gömrük sərhəd buraxılış məntəqələrində profilaktik tədbirlər və dezinfeksiya işləri çərçivəsində qabaqlayıcı tədbirlərin daha da gücləndirilməsi məqsədi ilə Dövlət Gömrük Komitəsi sədrinin sərəncamına əsasən Komitənin Tibbi Xidmət İdarəsinin mobil səyyar hospitalı və müvafiq tibbi heyəti bu gömrük keçid məntəqəsinə ezam olunub. Eyni zamanda Astara gömrük sərhəd keçid məntəqəsi də Tibbi Xidmət İdarəsinin müvafiq tibbi heyəti ilə gücləndirilib. Hər hansı bir infeksiyaya şübhəsi olan şəxslər olduqda onlara ilkin baxış tibbi məntəqədə aparılır və sonra zərurət olarsa onlar mobil səyyar hospitalımıza yerləşdirilir və təbibi müvafiq strukturlarına evakuasiya edilir, onlara təhvil verilənə qədər bu hospitalda, səyyar hospitalda izolasiya oluna bilərlər bu xəstələr. Mobil səyyar hospitalımızın 2 yataq dəsti var, su elektrik təchizatımız var, hospitalımız bütün lazımi preparatlarla, dərmanlarla, lazımi tibbi avadanlıqla təchiz olunmuşdur. Biləsuvar gömrük sərhəd keçid məntəqəsində görülən tədbirlər profilaktik məqsədlərlə həyata keçirilir. Hazırda ölkə vətəndaşlarının zərurət yaranmadıqca İrana səyahət etməmələri tövsiyə olunur.